2021-ci ilin investisiya proqramına uyğun olaraq Sabunçu rayonu üzrə təmirə ehtiyacı olan və ümumi uzunluğu 9 kilometr təşkil edən qəsəbə daxili küçə və yollarda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən dəmir tikinti işləri aparılır. Rayonun Bilgək qəsəbəsində ümumi uzunluğu 2 kilometr olan 2 küçədə yenidən qurma işlərinin aparılmasına start verilib. Hər birinin uzunluğu 1 kilometr olan Əli Ağayev və Rəsuluza küçələrində aparılan təmir işləri çərçivəsində küçələr boyu zərərli olan yerlərdə deformasiya uğramış yararsız lunt qazılıb çıxarılır, əks dolğu işləri aparılmaqla kipləşdirmə işləri görülür. Küçələr profilə salınıb, zəruri yerlərdə optimal qum çınqıl qarışığından yol əsası işlənilir. Daha sonra yol əsası hazır olan hissələrə inşaat normu və qaydalarına uyğun olaraq yeni asfalt beton örtünün döşənməsi işləri icra olunacaq. Bu yollar vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxaracaq. Dedim ki, bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında tərtib olmuş qrafika uyğun şəkildə aparılır. 2021-ci ilin investisiya proqramına uyğun olaraq Sabunçu rayonu Bakıxanov qəsəbəsi 3,1 km uzunluğuna malik Bəşir Bünyadov və 3,12 km uzunluğa malik Nazim İsmailov küçələrində təmir nəzərdə tutulur. Bu çərçivədə artıq qəsəbənin Bəşir Bünyadov küçəsində təmir işləri son mərhələ üzrə aparılır. Bu küçədə işlərin yekunlaşması ardıcıllığına uyğun olaraq qəsəbənin Nazim İsmailov küçəsinin də əsaslı şəkildə təmiri nəzərdə tutulur. Cariyənin investisiya proqramına daxil edilən Ramana qəsəbəsinin yol infrastrukturu baxımından işlək küçələrinin hesabına, uzunluğu 700, eni isə 9 metr təşkil edən mərkəzi küçəsində aparılan təmir tikinti işləri isə artıq yekunlaşıb. Növbəti sərəncam və investisiya proqramları çərçivəsində rayon üzrə təmir nəzərdə tutulan digər küçə və yollarda da işlərin aparılması nəzərdə tutulur. Xatırlatmaq üçün deyək ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqlar əsasında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 2019-2020-ci illərdə Sabunçu rayonun qəsəbələrini əhatə edən ümumi uzunluğu 200 kilometrdən çox olan küçə və yola asfalt beton dövdüyü döşənib.